Bu İlham Əliyevin özünün müxalifətlə özünün başa düşdüyü şəkildə olsa da hər halda mübarizəyə şəxsən qoşulması hakimiyyətin mövqeyini ictimai fikirdə gücləndirə bilirmi, bilibmi, biləcəkmi və müşahidənizə görə cəmiyyət onun bu çıxışlarını necə qarşılayır, onun müxalifətə hücumları çox vaxtda bayaq dediyim kimi hətta təhqiramiz çıxışları müxalifətə onun belə deyək ki, ictimai imicinə, xarizmasına ziyan vura bilir mi Əli Bey? Qənimət bəy, inanıram ki, İlham Əliyev istədiyi nəticəyə nail ola bilmir, tam əksi baş verir. Niyə görə? Bilirsiniz, o çıxışlarında çox məsələlərə toxunur. Onların bəzilərini, ta ki, ola bilsin ki, sübut eləmək onun dediklərinin yalan olduğunu, həqiqətə uyğun olmadığını sübut eləmək biraz çətin olur. Bəlkə orada subyektiv amillər çoxdur. O biraz da qavrayışa və etimada bağlı məsələdir, tutaq ki. Amma İlham Əliyev bu kampaniyanın gedişində o qədər uğursuz açıqlamalar verir ki, onu sadə vətəndaş sadəcə elə internetdə azacıq özü araşdırma aparmaqla onların yalan olduğunu görə bilir. Məsələn, bir neçəsini mən xatırladım. Məsələn, indi İlham Əliyev uzun illərdən sonra belə qərara gəlib ki, Heydər Əliyevi Sovet dövrünün bir dissidenti kimi təqdim eləsin. Ki, güya o 1985-ci ildən sonra Qarbaçova qarşı kəskin çıxışlar eləyib, ona görə Qarbaçov onu işdən uzaqlaşdırıb. Məsələn, hörmətli tarixçi və Milli Şuranın sədri Cəmil Həsənli götürüb təqdim elədi ictimaiyyətə Heydər Əliyevin Qarbaçov haqqında təriflərini. Faktlar yaman tərs şeydir. Fakt ortada. Deməli, mənbə mötəbər mənbə deyilmiş. Çıxdı mı ortalığa? Yaxud, İlham Əliyev iddia edir ki, aradan 26 il keçəndən sonra o zaman Lalcəvahirət fondunu deməli, prezident, baş nazir, dövlət katibi yeyib dağıdıb. Olab dəhşət idi. Bilirsiniz, 4 tondan artıq qızıl olub Lalcəvahirət fondunda. Xalq cəbhəsinin ən uğurlu işlərindən biri olub ki, o savaş gedə-gedə, o zaman belə neft satışı filanı yox idi də indiki qaydada. Savaş da gedirdi, silah almaq lazım idi, maaşlar müəllimlərdə məsələn birdən-birə 3 dəfə qaldırılmışdı. Başqa deməli, islahatlar həyata keçirilirdi, yeni pul vahidi istifadəyə verilirdi və belə bir vəziyyətdə üstəlik həmin o müharibədəki davamlılığı təmin eləmək üçün, o milli valyutanın davamlılığını təmin eləmək üçün Lalcəvahirət fondu yaradılmışdı. Qısa müddətdə 4 tondan artıq ora deməli, qızıl və zinət əşyaları toplanmışdı. Biz hakimiyyətdən devriləndən sonra Lalcəvahirət fondunun rəhbəri heç ora getmədi, təbii ki, o məsul adam idi. Rəhmətli Elçi bəylə razılaşdı, qaldı, təhvil təslim elədi o fondu. Bir neçə ay ərzində həmin o fondun təhvil təslimi oldu yeni hökumətə. Adam heç orada getmədi, təhvil təslim elədi. Bir qramlıq ona iddia irəli sürülmədi. Heç bir məsuliyyətindən söhbət getmədi. Baxın, necə təsəvvür edirsiniz ki, Heydər Əliyev hakimiyyətdə ola, sən də dövlətin 4 ton qızılını dağıdasan, onun da müxalifətə münasibəti məlum və o buna görə heç bir hüquqi məsuliyyət olmayan. Bunu kimsə təsəvvürünə gətirə bilərmi? Əksinə, həmin fond 98-ci ilə qədər yavaş-yavaş əridildi, 98-ci ildə ləğv edildi. Uzun müddət 90-cı illərin sonlarında bizim tərəfimizdən arqument kimi, hökumətə qarşı tənə kimi istifadə olunub ki, bizim o savaş vaxtı qurduğumuz Lalcəvahirət fondunu siz atəşkəs dövründə dağıtdınız. Biz bunun illərlə hesabatını istəmişik adamdan. Və indi bu saat internetdə axtarış verin, görün nə zaman Heydər Əliyev hansı fərmanla o fondu ləğv eləyib. Və heç bir əsası olmayan, yəni çox asan sübut olunan məsələdir ki, iddialar yalanmış. Yaxud Bakıda tramvayların yığışdırılmasını, tramvay relslərinin satılmasını deməli, o zamanki hökumətə bağlamaq. Axı yenə də internetdə istənilən adam axtarış verib görə bilər ki, 2000-ci illərə qədər o tramvaylar işləyirdi. O relslərin başına bunlar daş saldılar. Özü də Xalq Cəbhəsi hakimiyyətindən bir halırdasa 7-8 il sonra. Yaxud orada məsələn, indi məsələn bizim hökumətimizdə baş nazir Pənah Hüseyni müəyyən məsələlərlə bağlı tənqid eləmək olar. Müəyyən məsələlərlə bağlı. Məsələn, o vaxtı Heydər Əliyevin dəvət olunması ilə bağlı mövqeyini mən də təqdir eləmirəm. Hal-hazırda Yeni Azərbaycan Partiyasından islahat gözləntilərini təqdir eləmirəm. Amma necə durub millətin qabağında iddia eləmək olar ki, bu atqat və korrupsiyanın əsasını Pənah Hüseyn qoyub, güya Pənah Hüseyn bir böyük bir mafiyoz imiş.
Bunu necə iddialəmək olar axı? Axı Pənam Hüseyin baş nazir olanda da, deputat olanda da, hal-hazırda da, millətin gözünün qarşısında, uşaqlar da millətin gözünün qabağındadır. Haradadır onun sərvəti? 30 ildə adam ictimai nəqliyyatdan istifadə eləyir. Bunu necə iddia eləmək olar axı? Və bunu çox asan görür axı adamlar. Çox sayılı başqa faktlar. Əgər durub bir ölkənin başçısı Şuşanı, Laçını, Kəlbəcəri satdılar deyirsə, nə oldu bu da? Bu dövlət başçısına yaraşır. O vaxt Ayaz Mütəllibov iki kəlmə yanlış söz deyib, hələ də dünyada görürsünüz Paşinyan ondan necə istifadə edir, ermənilər ondan necə istifadə edir, o Xocalı ilə bağlı. Bunu necə iddia eləmək olar axı? Həmin Laçının da, Şuşanın da məhkəməsi Heydər Əliyevin vaxtında olub da, o məsələlərlə bağlı, o məhkəmə qərarında varmı belə bir şey? Yəni, bunlar üzdə olan, asanlıqla təkzib olunan məsələlərdir. Mən çox uzada da bilərəm, amma açıq istəmirəm ki, proqramımız hamısı onun tezislərinin təkzibinə yönəlsin. Amma nəyi vurgulamaq istəyirəm? Axı, bu diqqətli tamaşaçı baxır, görür ki, bir mənbə var, dediklərinin biri, ikisi, üçü, dördü, beşi, onu, həqiqətə uyğun deyil, mən bunu bildim. O zaman artıq əmin olmadığı 11-ci, 12-ci tezisə də inanmır, bilirsiniz? Elə şeylər var ki, elə şeylər var ki. Məsələn, durub oradan iddia edir ki, Əbülfəz Elçibəyin rəhmətə getməsinə mən sevinmişəm. Bu, bilirsiniz, duyğusal bir məsələdir, bunu hər kəs özü bilir də, nəyə sevinib, nəyə qəmgin olub, tax ki, bunu hər kəs özü bilər də. Burada istər-istəməz, ümumiyyətlə bunu, açıqı mən inanclı adamam, dini rituallara əməl eləmirəm, amma Allahı dərk edən, sevən adamam, mən ümumiyyətlə nəinki Əbülfəz Elçibəy, heç düşmənlərimin ölümünə sevinə bilmərəm. Mən ölümə sevinə biləcək adam deyiləm. Amma məsələn, istər-istəməz adam düşünür ki, bunu kimin ağlına gələ bilər ki, kimsə kiminsə ölümünə sevinib. Yəqin ki, özü kiminsə ölümünə sevinmiş adam bunu belə dilinə gətirə bilər də. Yoxsa axı, bu çox absurd bir fikirdir. Amma bunu hər halda sübut eləmək ola bilsin ki, biraz çətindir. Bu etibar, etimad məsələsidir. Amma bu sadaladığım şeylər axı faktdır. Sadaladığım şeylər faktdır. Və ona görə də İlham Əliyev özünü mənbə olaraq etimadsızlaşdırıb. Artıq o etibarlı mənbə deyil. Hətta beynəlxalq səviyyədə də etibarlı mənbə sayılmır. Beynəlxalq mənbədə deyəsən hələ bir nəsə adlandırırlar onu xüsusi bir terminlə də. Mr. Fake News. Bəli. Deməli, bu artıq Azərbaycan cəmiyyəti üçün də bu etibarlı mənbə deyil də. Mən dedim, bir neçəsini sadaladığım, lazım olsa nə qədər sadalayaram ki? Deməli, bu etibarlı mənbə deyil. Ədalətli mənbə də deyil. Çünki oturub, məsələn, gəlib indi universitetin 100 illiyindən danışır, Xalq Cümhuriyyətinə qarşı danışır. Heydər Əliyevin adını onlarla dəfə çəkir, amma Rəsulzadənin adı bir dəfə çəkilmir. Hanı ədalətin? Və ədalət yoxdursa, düzlük yoxdursa, digər deyilənlərə kim və niyə görə inanmalıdır? Bax, söhbət buradadır, Qənimət bəy. Ona görə də hesab edirəm ki, o açıqlamalar onun gözlədiyi nəticəni vermədi. Onun gözlədiyi nəticəni vermədi, verə də bilməzdi. Əksinə, mən görürəm ki, hətta müxalifətdə olmayan adamlar belə hesab edirlər ki, İlham Əliyevin son açıqlamaları. Birincisi, narahatçılığın zəifliyin göstəricisidir. Müxalifətin xalq tərəfindən dəstəklənməsinin etirafıdır. Və ikincisi, çox uğursuzdur və İlham Əliyevin özü və iqtidar komandası üçün ancaq, belə deyək ki, reyting itkisidir. Heç nə qazandırmır, ancaq hələ də ona ümidlə yanaşan müəyyən adamların da ümidini suya salmış olur. Təşəkkürlər, Əli. Və əlbəttə, mən də razıyam ki, bu qədər əsasız yalanlarla, qərəzlə, kinlə müxalifətə edilən hücumlar elə bir nəticə verə bilməz. Dəyərli izləyicilər, bu arada sizi xatırladım və baxın, lütfən aktiv olun, proqramı bəyənin və paylaşın. Ancaq İlham Əliyevin iki müraciəti şəxsən mənim diqqətimi çəkdi. Bunun hər ikisi, hər salda ciddi məqam sayıla bilər. Biri budur ki, Əliyev gənclərə belə bir müraciət elədi ki, güya vətənpərvər olub rejimin keşiyində dursunlar, qərbdəki anti-Azərbaycan dairələrin təsirinə düşməsinlər. Bu, narahatçılıq nədən qaynaqlanırdı? Qərmət bəy, bu da narahatçılığın ifadəsidir. Baxın, əvvəla Azərbaycan əhalisi nisbətən gənc əhalidir. Nisbətən gənc əhalidir. Deməli, əhalimizin yalnız haradasan 19% deməli, pensionerlərdir, yaşı 60-dan
yuxarı olan adamlardır. Bu 2% qədər yaxşı göstəricidir. Daha doğrusu 13%. 13%. Bu çox yaxşı göstəricidir, amma ümumiyyətlə böyük hissəsi 40 yaşa qədər olan insanlardır və İlham Əliyev hiss edir ki, xüsusən bu gənc nəsildə, daha gənc, yaşı 25-ə, 30-a qədər olan gənclərdə təbii olaraq güclü bir azadlıq və dəyişim duyğusu var. Və ona, orasına deyək ki, Qənimət bəy, əlbəttə sosial şəbəkələrin çox böyük rolu var Azərbaycanda. Əvvəlcə Facebook müəyyən mənada bu siyasi mesajların yayıldığı bir müstəvidi. Sonra çox kütləvi şəkildə YouTube, hal-hazırda bizim məsələn mən müqayisəli şəkildə baxıram, YouTube-da bizi izləyənlər, Facebook-da izləyənlərdən qat-qat çoxdur. YouTube böyük bir, deməli, müstəvi açdı. Amma Instagram da çox böyük, milyonlarla gəncin olduğu bir müstəvidir. Və Instagramda azacıq nəzər salanda orada 2 milyonun artıq gənc var. Əsasən gənclərdir Instagramda. Görürsən ki, Azərbaycan gəncliyi gerçəkdə də dəyişiklik istəyir. Azərbaycan gəncliyi də azadlıq, ədalət istəyir. Özünə təhsil hüququ istəyir. Gələcəkdə rifah cəmiyyətində yaşamaq istəyir. Və bunu görünür ki, özü, ətrafı İlham Əliyevə çatdırır. Deməli, bu çağırışın birinci səbəbi Azərbaycan gəncliyinin hökumətə münasibətdə tənqidi mövqeydə olmasıdır. İkinci səbəbi, gənclik ən kompakt bir yerdə meydanları doldura biləcək qüvvət. Bunu biz açıq deyək ki, hal-hazırda da kifayət qədər fəal olsa da gənclik. Məsələn, Xalq Cəbhəsində mən çıxışlarımın birində demişdim, elə mitinglərə görə təşkilatçı kimi həbs olunanların şəkillərinə baxsın bizim həmvətənlər. Görəcəksiniz ki, o əksər təşkilatçılar gənc insanlardır. Və bugün bizim sıralarımıza daxil olan adamların da 80-90% gənclərdir. Çox böyük gəncləşmə gedir Xalq Cəbhəsində. Amma yenə də mitinglərin tərkibinə baxsaq, hələ də gənclər üstünlük təşkil etmir. Hələ o böyük, o yüz minlərlə gənc o qərarı verməyib ki, hamılıqla bu prosesə qoşulsun. Və bu həlledici bir məqamdır. Həmin o yüz minlərlə narazı gənc, bu günləri ali təhsili var, işi yoxdur. Oxuyur, təhsil haqqını ödəyə bilmir. Heç ali təhsil almaq imkanı olmuyor. Evi yoxdur, evlənə bilmir, pulu yoxdur, böyüyüb amma atası, anası ilə birlikdə kirayədə yaşayır. Bax, bu vəziyyətdə olan yüz minlərlə gənc var, onlar narazıdır, onlar protest elektoratının sırasını genişləndirirlər, amma onlar hələ hərəkətə keçmək qərarı verməyiblər. Amma onu hökumət də hiss edir ki, onlar hərəkətə keçmək ərəfəsindədirlər. Onlar meydana çıxmaq qərarı verəndə artıq meydanlara sığmayacaqlar. Azərbaycan gəncliyi meydanları doldurmaq qərarını verəndə Azərbaycandakı demokratik dəyişikliklərlə bağlı həlledici addımlar atılmış olacaq. Bax, ikinci səbəb budur. Onu önləmək istəyir. Özdə necə, hansı yolla? Universitet rəhbərliklərinin əli ilə, onlara təzyiq göstərməklə, orada qadağalar tətbiq etməklə, gəncləri qorxutmaq yolu ilə. Və nəhayət, üçüncü səbəb. Azərbaycan hakimiyyəti özünün bir dəyərləri yoxdur. Özü heç bir dəyəri təcəssüm etdirmir. Heç xəbərləri yoxdur özləri ki, onların ümumiyyətlə birləşdirən dəyərlər nədən ibarətdir. Məsələn, indi siz sualınızda anons elədiniz, hiss elədim indi ki, deməli, o məsələyə də toxunula bilər. Avropa ilə bağlı bəyanat verir, deməli, Avropanı güya İslam'a stop dediyinə görə qınıyır, amma Azərbaycan həbsxanaları dindarlara doludur. Avropada heç Azərbaycanda olduğu qədər inanclı insan həbs olunur. Orada yalnız olsa terrorçular həbs olunur. Amma burada təqib olunan inanclı insanlar gedirlər Avropada sərbəst hərəkət edirlər, sığınacaq alırlar. Orada azad yaşayırlar. Hökumət gedib oradan onu tapır, tutub gətirir. Ya Türkiyədən tutub gətirir. Deməli ki, dedikləri ilə əməlləri bir-birinə ziddiyyət təşkil edir və ümumiyyətlə heç bir ideologiyaları yoxdur. Heç bir ideologiya olmadığına görə gənclik üçün də bu çox vacibdir. İndi öz hökumətlərinin dəstəklənməsinin adını vətənpərvərliyi qoyurlar. Bir ailə hakimiyyətini dəstəkləmək nə vaxtdan vətənpərvərlik hesab oluna bilər? Bir ölkədə 50 il bir ailənin hakimiyyətinin daha da davam etməsinə çalışmaq necə vətənpərvərlik kimi təqdim oluna bilər? Bir hakimiyyət üçün ki, Qarabağ və torpaqların müdafiəsi prioritet deyil. Belə bir hakimiyyətə xidmət eləmək
necə vətənpərvərlik kimi təqdim oluna bilər? Azərbaycan gəncliyi əlbəttə ki, bu müraciətə aldanası deyil. Əksinə, mən Azərbaycan gəncliyinin narahatçılığının artdığını görürəm, etirazının artdığını görürəm, amma onlar hələ kütləvi şəkildə hərəkətə keçmək qərarını verməyiblər, o qərar da veriləcək. Təşəkkürlər Əli bəy və əlbəttə İlham Əliyevin çıxışındakı növbəti bir məqam bu çox mühüm bir məsələdir, çox ciddi məsələdir. İlham Əliyevin Avropaya inteqrasiyadan qətiyyətlə imtina etməsi və bunu açıq, heç bir kompleks olmadan bəyan etməsi idi. Bu nə məsələdir bir də? Nə oldu buna? Neyi düzdürürlər? Gördüm belə bir də. Bu ciddi məsələdir amma. Bu ciddi məsələdir. Deməli, İlham Əliyev, ondan əvvəl Heydər Əliyev dəfələrlə deyiblər ki, biz Avropaya inteqrasiya edəcəyik. Hətta Azərbaycanın rəsmi milli təhlükəsizlik konsepsiyasına belə yazıblar ki, məqsəd Avro-Atlantik məkana inteqrasiyadır. İndi qalxıb birdən-birə Avropaya qarşı çox sərt bir mövqe nümayiş etdirdilər. Nələrlə bağlıdır bu? Bir çox ekspertlər deyir ki, bu hökumətin Maltada gedən araşdırmalardan narahatçılığı ilə bağlıdır. Ola bilsin ki, onlar güman eləyirlər ki, oradan ciddi bir şeylər çıxacaq ortalığa. Axı o Maltadakı korrupsiyanın bir ucu Azərbaycanla bağlıydı. Və indi orada çox ciddi araşdırmalar gedir. Hətta baş nazir Muscat'ın belə istefası gündəmdədir. Və Daphne Kalizyanın, o öldürülmüş jurnalistin ailəsi israr eləyir ki, məhz Malta baş naziri Muscat'ın Əliyevlər ailəsi ilə olan korrupsiya əlaqəsini araşdırdığı üçün həmin o xanım jurnalist öldürülüb, qətlə yetirilib. Və ona görə bu məsələ indi dünyanın gündəmindədir. Maltada qarışıqlıqdır, böhran yaranıb, amma tək Malta söhbəti deyil. Bu, bütün Avropanın gündəmindədir. İstisna edilmir ki, hökumət bundan narahatdır. Bax, bir faktor bununla bağlı ola bilər ki, qabaqdan gəlmişdir. Bilə-bilə ki, onsuz da Avropadan müəyyən bir təziqlər gözlənilir, onu önləyib göstərmək ki, elə biz özümüz Avropaya qarşıyıq. İkincisi, həmin bu parlament seçkilərinə hazırlıq. Avropa çox da bizdən demokratiya falan istəməsin. Seçki məcəlləsi, sərbəst toplaşma azadlığı, media azadlığı, ifadə azadlığı və s. və ilaxır. Biz sizə heç inteqrasiya da eləmək istəmirik, heç sizi eşitmək də istəmirik. Ən az bu periodda. Seçkimizi istədiyimiz qaydada, ənənələrə uyğun olaraq, indi İlham Əliyev ənənələrlə yaşamaqdan danışırdı. Bunların qurduqları ənənələrə uyğun olaraq seçkini keçirsinlər, bu müddətdə Avropa mani olmasın. İkinci motiv bu ola bilər. Üçüncü motiv, siz proqramın əvvəlində anons elədiniz, birinci vitse-prezident Mehriban Əliyevanın Moskva səfəri və həm Moskva mətbuatı, həm Azərbaycan mətbuatı xüsusi olaraq məqsədli şəkildə elə təqdimat verdilər ki, bu bir vitse-prezidentin Rusiyaya, hansısa bir xarici ölkəyə sıradan olan bir səfəri deyildi. Hansısa bir təqdim etmə mərasimiydi. Və Rusiya ilə olduqca sıx bir münasibətlərdən söhbət gedir hal-hazırda. Baxın, heç nə Lavrovun məlum açıqlaması bunların münasibətinə təsir eləmədi. Nə Zatulinə fikir verdilər ki, deyir ki, unudun Qarabağı, Laçını, Kəlbəcəri, hamısını bir yerdə. Rusiya ilə münasibətləri özlərinin dediyinə görə ən yüksək səviyyədədir. Yəni, görünür onlar Qarabağa münasibəti saymırlar da, Qarabağa münasibət onlara münasibət deyil. Özlərinə münasibəti belə ifadə elədi Mehriban Əliyeva ki, bütün Azərbaycan-Rusiya tarixinin ən yaxşı dövrünü yaşayır bu münasibətlər. Və bu da, məhz bu yaxşı olan münasibətlər görünür həm də Avropaya, müəyyən mənada yox demək, orada inteqrasiyadan imtina eləmək mənasına gəlir. Və nəhayət, bilirsiniz, 2 ildən artıqdır ki, Avropa Birliyi ilə Azərbaycanın arasında strateji tərəfdaşlıqla bağlı sazişin üzərində iş gedir. Həmin sazişdə təkcə demokratiya və insan haqlarından söhbət getmir və mübahisə məsələsi təkcə o deyil. Orada həm də monopoliya və korrupsiya ilə mübarizə ən önəmli məsələlərdən biridir. Hökumət o monopoliyanı qoruyub saxlamaqda maraqlıdır. Hökumət. Və o monopoliyanın qorunub saxlanmasından ötürü güzəştə getmir Avropa Birliyinə. Nə də insan haqları ilə bağlı güzəştə getmir. Bu ilin mayında Avropa Birliyinin komissarı açıq dedi ki, insan haqları və demokratiyaya münasibət bizim aramızda mübahisə predmetidir. Bu ilin 19 oktyabrında
insanlara kütləvi şəkildə polis zorakılığı tətbiq olunanda, işgəncə məsələsi ortalığa çıxanda Avropa Parlamentinin ikinci ən böyük fraksiyası tələb elədi ki, ümumiyyətlə Azərbaycanla danışıqları dayandırır. Müxalifətə, müxalifət liderlərinə işgəncə verir. Xalqı kütləvi şəkildə polisə döydürən bir hökumətlə bizim nə strateji tərəfdaşlığımız ola bilər? Avropa Birliyi Azərbaycanla bu münasibətlərdə öz prinsiplərini axıra qədər qurban vermir. Güzəşdə gedir açığı. Bu məsələdə biz Avropa Birliyini vaxtaşırı tənqid edirik. Tam da bizim istədiyimiz qədər Avropa ümumbəşəri dəyərlərə sahib çıxmırlar. Amma tam da hökumətin istədiyi qədər onu qurban vermirlər. Və ona görə də hökumət onun fərqindədir ki, Avropa Birliyi ilə yaxınlaşma demokratik seçki deməkdir, məhkəmə islahatı deməkdir, sərbəst toplaşma azadlığı deməkdir, işgəncəyə son qoyulması deməkdir, ən müxtəlif sahələrdə, vergidə, gömrükdə islahat deməkdir, monopoliyaların ləğv olunması deməkdir. Ona görə də İlham Əliyev həmin bax indi bu qapalı sistemi qoruyub saxlamaqdan ötürü Avropaya qarşı o şəkildə jest çəkir. Və burada Azərbaycanın böyük bir çoxunluğu ilə İlham Əliyev və onun hökumətinin maraqları toqquşur. Bax, bu barədə elə mən də açıq danışmaq istəyirdim. Sağ olun ki, yəni Mət bəy, bu barədə siz söhbət saldınız. Təşəkkürlər. Hə, davam edin. Azərbaycan xalqının mütləq əksəriyyəti, mən buna inanıram, Avropa seçimini istəyir. İstəyir ki, Azərbaycan Avropa Birliyi ilə yaxın olsun. Niyə görə istəyir bunu? Əvvəla dediyim kimi, Avropa Birliyi ilə yaxınlıq islahat deməkdir. Siyasi sahədə islahatdır, seçki deməkdir. Hüquq və azadlıqların təmin olunması deməkdir. İqtisadi islahat deməkdir, sosial islahat deməkdir. Buna bir təkan verəcək. Birincisi buna görə istəyir. İkincisi, insanların hər birinin özünə aid olan rasional maraqları var. Məsələn, təkcə elə Avropa Birliyinə vizasız gedib gəlmək, gedib orada işləyə bilmək. Məsələn, indi bu günləri niyə Azərbaycanlılar çox gedirlər Rusiyada, Ukraynada, Kazakistanda işləyirlər? Viza problemi yoxdur. Əgər imkanı olsa, həmin adamın həm də eyni qaydada gedib Almaniyada, Fransada, İsveçdə, Hollandiyada işləməyə, daha çox pul qazanmaq imkanı verən həmin ölkələr seçməzmi? Seçər. Təsəvvür edin, işləmə imkanı yaransa, vizasız gediş-gəliş, gedib orada işləmək imkanlarının yaranmalı. Gedib orada oxumaq imkanlarının yaranmalı, gedib orada müalicə olunmaq imkanlarının yaranmalı. Özünə biznes qura bilən adamların Avropa ilə gömrüksüz alış-veriş eləməkləri. Görün, neçə yüz min, neçə milyon insanın həyatını yaxşılaşdırar. Nə qədər insan bunu arzuluyur? Mən əminəm ki, həddindən artıq çox insan arzuluyur bunu. Və bu insanlar niyə öz arzularından Əliyevin qapalı sistem yaratmaq niyyətinə görə vaz keçməlidirlər, keçməməlidirlər. Hesab edirəm ki, indi onların da öz mövqeyini bildirmək zamanıdır. İndi onlar da öz sözünü deməlidirlər artıq. Biz Azərbaycanda Avropadakı idarə etmənin oxşarını yaratmaq istəyirik. Baxın, Azərbaycanda kim istəmir ki, Avropadakı kimi sosial təminat sistemi olsun? Bax, oradakı pensionerlərin aldığı kimi bizdə də yüksək pensiya olsun. Orada ərlə, uşağa, yaşlıya olan qayğı Azərbaycanda da olsun. İstəmirmi bunu Azərbaycan xalqı? İstəyir. Kim istəmir ki, Azərbaycanda da polis, məhkəmə, prokurorluq Avropada kim işləsin? Bələdiyyələr, media azadlığı, toplaşma azadlığı, başqa bütün hüquq və azadlıqlar hamısı Avropada olduğu kimi olsun. Kim istəmir ki, Avropanın bankları, sığorta şirkətləri, başqa deməli maliyyə qurumları sərbəst şəkildə Azərbaycana gəlsin və hakim ailənin banklarından 4-5 dəfə ucuz kredit versin, etibarlı sığorta eləsin. Bax, bu təkcə bu avtomobil bazarı ilə Azərbaycanlıları, yüz minlərlə Azərbaycanlını məhv edirlər. Avtomobilin Avropada alındığı qiymətdən daha çox rüsumu sərhəddə gömrük topluyor Azərbaycanlılardan. Niyə görə yüz minlərlə azərbaycanlı həmin ucuz avtomobillərdən istifadə edə bilməsin? Yüz minlərlə. Niyə görə? Yalnız ona görə ki, Əliyev və komandası, ətrafı, onlar qapalı sistem istəyirlər. Azərbaycanın vətəndaş cəmiyyəti, Azərbaycanda
liberal dəyişiklik tərəfdarı olan insanlar, gender bərabərliyi istəyənlər, azadlıqların yanında olan hər kəs istəyir ki, Azərbaycan Avropaya inteqrasiya eləsin. Amma onların bir çoxunda ümid var idi ki, axı vaxtı ilə hələ Heydər Əliyev deyib, sonra İlham Əliyev neçə dəfə təkrarlayıb ki, biraz ləng olsa da biz gedəcəyik Avropaya doğru. İndi onlar hərəkətə keçməlidirlər. İndi onlarındır söz. Onlar hərəkətə keçməlidirlər. Artıq İlham Əliyev niyyətini elan elədi. Ailə hakimiyyətini qoruyub saxlamaqdan ötürü Rusiyanın himayəsi yetər. İstəmirlər Avropaya inteqrasiyanı. Çünki Avropaya inteqrasiya onların monopoliyasını dağıdar. Nələrinə lazımdır o banklar ki, gəlib burada bunların yüksək faiz verdiyi müştəriləri aşağı faizlə özlərinə müştəri eləsinlər. Nələrinə lazımdır Avropanın o aviasiya şirkətləri gəlsin, azalın burada monopolist kimi 4 dəfə, 3 dəfə artıq qiymətə satdığı biletləri daha ucuzuna satsın və 100 minlərlə Azərbaycanlı faydalansın bundan. Nələrinə lazımdır o sığorta şirkətləri gəlib burada paşa sığortanın monopoliyasını dağıtsın? İstəmirlər bunu. Bütün başqa sahələrdə istəmirlər bunu. Kömrükdəki monopoliyanı dağıtmaq istəmirlər. Ölkənin daxili bazarındakı monopoliyanı dağıtmaq istəmirlər. Bravo marketi hələ indi qururlar. İstəmirlər bu monopoliyalara kimsə girsin. Və istəmirlər bizim hüquq və azadlıqlarımız olsun. Onların bunu istəmədiyinin motivləri məlumdur. Amma biz artıq səsimizi çatmalıyıq. Əslində, İlham Əliyevin anti-Avropa çıxışı hesab edirəm ki, cəmiyyətdə 100 minlərlə yeni adamın siyasi proseslərə qoşulmasına təkan verməlidir. Artıq bu rejimdən hüquq, azadlıq istəmək təkcə müxalifətin işi olmalı deyil. Bax, sadaladığım o üstünlükləri ki, Avropa ilə inteqrasiya bizə verə bilərdi, onu istəyən bütün insanlar artıq rejimdən öz haqqını istəməlidirlər. Bizi təzədən dəmir pərdənin, dəmir sərhədlərinin altında saxlamaq istəyirlər. Gürcüstan görün necə inkişaf edir. Heç bir sərvəti olmayan ölkə biz firavanlıq indeksinə görə dünyada 92, onlar 53. Nəzər alın ki, siyahı yuxarıdan yaxşı olaraq başlayır. Ən firavan ölkə birincidir. Və o sıra ilə gəlir 53-cü yerdə Gürcüstan, 92-ci yerdə Azərbaycan, ən aşağılarda bu qədər sərvətlə. Gürcüstanın nəyi var? Heç nəyi. Əl qolu açıb sadəcə insanların. İnsanların əl qolu açıb. Avropa ilə istədikləri şəkildə ticarət edirlər. Vizasız gediş-gəliş təmin edirlər. Turizmi inkişaf elətdiriblər. Vətəndaşlarına azadlıq veriblər. Və cəmi bir neçə ilin ərzində ölkə olub kiçik Avropa bizim qonşuluğumuzda. Budur bizim üçün nümunə. Amma bizim əlimizdən o imkan alınır və bizim üçün o müavinət, pensiya, maaş şəklində birtəhər ölməyin adı ilə o minimum təminat yaradılır ki, biz bioloji olaraq həyatımızı davam etdirək, 100 milyardların isə başına daş sayılır. Və sonra da durub iddia edirlər ki, uşaq pulu verməyə də pulumuz yoxdur, amma hər nazirin oğurlanmasına 3-4 milyard var. Bir beynəlxalq bankın oğurluğunu örtbasdır eləməyə 11 milyard var. Lazım olsa sabahları Sokar'ın da korrupsiyayla dağıtdıqlarını kompensasiya eləmək üçün 5-10 milyard yenə dövlət büdcəsini boynuna qoyarlar. Amma Azərbaycanlı uşaqlara uşaq pulu yoxdur. Niyə yoxdur? Çünki onların atalarını, analarını, bizləri saymırlar. Bizimlə hesablaşmırlar. Və indi elan olunan həmin o anti-Avropa siyasəti də buna siz sadəcə geopolitik seçim kimi baxmayın. Bu, vətəndaşa qarşı olan həm də siyasətdir. Vətəndaş üçün orada bir balaca bir işıq gələn yeri vardı, pəncərə vardı. O pəncərəni tıxamaq cəhdidir. Ona görə də mən hesab edirəm ki, Azərbaycan vətəndaşları da bu mesajı qəbul eləməlidirlər. Azərbaycandakı etiraz hərəkatına yeni bir təkan verilməlidir. Ən müxtəlif motivlərlə ölkənin dünyaya açılmasını istəyən hər bir şəxs ən müxtəlif formalarda artıq bu etiraz hərəkatında iştirak eləməlidir.